Eğer derslerini kurtardınsa hazırlar. Xalam oğlu xaricdən gəlib, onu görməyə gedir. Çantamı yığıb gəlirəm. Amma bu oyuncaq mən daha çox xoşuma gəldi. Bu oyuncaq deyil. Bu Uşaqlar çox atmışam. Bəlkə bir də nəsə yeyək. Yox, gəl gedək biz deyək. Çox susamcam, bəlkə gedək içməyə salaq. Yox, mənə keçirdim. Yaxşı bir oyun zaltını yiyirəm, bəlkə gedək oyunu oynayaq. Yaxşı, amma oynayacağım, gelməz etdim. Sən yığdığın pulları ne elədin? Mən pulları yığıb təhsilimi təkmilləşdirmək üçün ölkəmizdə və xaricdə kurs və proqramlara qatıldım. Mən beləliklə sağlam həyat tərzi və güclü təhsil əldə etdim və gələcəyimi belə qurdum. Sən də çalış qənaətçil ol. Unutma, bugünün qənaəti sabahın təminatıdır. İşıqlı gələcək buranı yol isə elm və qənaətlidir.